İrana müalicəyə gedən ata və qızı yolda qəzaya düşərək Lənkərandakı xəstəxanalardan birinə yerləşdirildilər. Cuğva şəhərində qeydiyyatda olan 55 yaşlı İmran Yaqubov idarə etdiyi minik avtomobili ilə Lənkəran rayonunun Girdəni kəndindən keçən magistral yolda qəflətən idarə etməni itirib. Onun idarə etdiyi maşın bir neçə metr hündürlükdən yolun kənarına torpaq sahəyə düşüb. Nəticədə sürücü və qızı 26 yaşlı Bakı şəhər sakini Cəmilə Yaqubzadə ağır bədən xəsarətləri alıblar. İran İslam Respublikasına müalicə almaq üçün gedən ata və qızı qəzaya düşdükləri avtomobildən çıxarılaraq təcili tibbi yardım maşını ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qəzanın hansı səbəbdən baş verdiyi dəqiq məlum deyil. Faktla bağlı araşdırma aparılır.